mən sizə bir şey deyim. Rəsilbəlin elə-belə ziyarət deyil. Elə-belə təsadüfi bir şəxsiyyət deyil ki, bu gün Resulxanımızda prezident səviyyəsində, iltimaz səviyyəsində, dövlətçilik səviyyəsində belə məsuliyyətli bir məsələni ona etimat veriblər. Mən biraz sakit qalacağam deyirəm. Əli Rəsul müəllim mən bilirəm siz çox prinsipal insansınız. E, düzə düz, əyri əyri başqa cür e, ola bilməsiniz. Əqidəcə dolğun, mənalı, məzmunlu bir şəxsiyyətsiz. Heydər Əliyev ideyaları yolunda daimi vuruşan, bu ideyaları daimi apar aparılmasında, düz aparılmasında həmişə düzgün yol tutan bir şəxsisiniz. Bu gün Heydər Əliyevin ideyalarının aparıcısı hörmətli prezidentimiz İlham Əliyevin daxili, xarici siyasi əməlində, ictimaiyyətə olan münasibətində, regionlara, regionluq məsələlərinə düzgün prinsipalı yanaşmasında bu gün multikulturalizm deyirlər. Belədir, prinsipal məsələdə çox incə məsələdir. Bu, halbuki bizim baxı cəmiyyətə də o məxsusdur. Belə məsələlərdə siz həmişə bir bax belə ki, cavanısınız, gəncsiniz amma həmişə düzgün mövqeydəsiniz, çünki intellekt səviyyəniz buna yol verir, buna imkan verir. Və mən hesab edirəm ki, bizim görəcəyimiz iş ölkəmizə dövlətçilikcə prezidentimizə xidmət. Çünki bunu bizə miras qoyub gedən köpsə ilə, bu yax dediyim böyük mərdimiz Heydər Əliyevdir. Belə belə vəqamda doğrudan da mən çox istərdim sizləri dinləyək. Təşəkkürlər. Qalib təqdimata görə, bugünkü tədbirə görə hər birinizə salam. Məndə mən bu yax bu saat daxil olanda dediniz ki, ay nə gözəl, işıq bol taxtdır, ruhumuz işıqlandı kəs məşhurlandı və daha sorğumasının arxasında vəyləşən bir-birindən dəyərlə Azərbaycanımız üçün hər bir öz sahəsində zamanında böyük işlər görmüşdür, fəaliyyət göstərmişdir. Bu gündə öz sədaqəti ilə Ösrə yetin davam etdirən insanları görəndə düşündüm ki, ilə, o işi belə onların gəldiyi işdəymiş. Mən e, çox baxdım, salmaq istəmirəm də deyirlər görünən kəndin bələdçisi olmaz. Bu gün burada toplanan insanlar gəldiklərinin səsi ilə buradadılar. Öz istəkləri ilə buradadılar. Onları heç kim bu işə məcbur etmir. Onları heç kim zorla deyək ki, protokol qaydası ilə imza atdırıb gəl bu iclasa iştirak et demir. Onlar hər biri birinci növbədə öz prezidentlərinə sadaqətlərini nümayiş etdirərək, dövlətlərinə, dövlətə sevgini, vətənə sevgini nümayiş etdirərək və mən dəyərli qardaşım Rəsim müəllim, Rəsim Nəməddin çarığışına səs verərək burdadılar. Mən də hər birinizə bu sadaqətinizə görə, bu qədir biləndiyinizə görə təşəkkür etmək istəyirəm. Bir sizin dəyərlərimiz olaraq, başımız olaraq, bir e, bu vətənin bir ziyalısı və bir xanım olaraq və arzu edirəm ki, bu koalisiyanın e, işi, ömrü əbədi olsun, uzun ömürlü olsun. Və e, birinci növbədə e, burada çox şey danışıldı, çox ətraflı müzakirə getdi və koalisiyanın bütün məram məqsədləri ortadadır. Mən belə e, belə deyim, və qısaca bir kəlmə demək istərdim ki, bu koalisiya ə e, və geyilməndən keçdi başqasına dəydi prinsipinin sanki yoxa çıxmaması üçün cəmiyyəti bir sirkələmək üçün o e, yaradılmış bir koalisiyadır. Yəni e, əsrlər boyu, illər boyu e, bizə isbat olunurdu ki, biz birgələşəndə, biz laqeydləşəndə, biz cəmiyyətdə məndən başqa da kimsə var, o düşünür, o edər, ölkənin rəhbəri var, o bu işi edər deyəndə həmişə quduzmuşuq, həmişə arxada qalmışıq. Yəni düşünün ki, bu koalisya əslində ölkə rəhbərlərinin ətrafında birləşmək deməkdir üzüb qaşı kimi. Yəni mənim buna görə də sizin hər birinizə bu dəyərli başda mənim qardaşım olmaqla eyni zamanda özümə bu işdə uğurlar arzulayıram. Və hörmətəsiz çox dəyərli bir cümlə sendiranda ağlınə gəldi. Vətən mənə oğul desə, nə də bir Mamur oğlu qayasında biçərdim. Məcəllə biz hər birimiz vətənə oğlu vətəndaşı olmağı bacarmalıyam. Mən bu son bir 15-20-də bu ictimai təşərrüatlarla əlaqə olmuşam. E, və çox bu qeyrihökumət təşkilatları forumunuzun kimi çox materiallarla tanış olmuşam. Düzünü deyim ki bu gün bu ictimai nəzarət kağal siyasinin şərləşdirilməsi <coughs> bunun <coughs> konstitusiya və uğun çox dövlət siyasətinin yüksək səviyyəsinə uyğun belə bir təşriətin yaranması ilə e, düzül fəxr elədim. Təşəkkür edirəm. Fəxr e, elədim ki, çox e, böyük e, dövlətçiliyin əsasları olan bir təşriəat məndə mümdü doğurdu bu təşriəat. Onun da səbəbçəri et şübhəsiz ki, bütün təşkilatların, o cümlədən iqtisadi təşkilatların hamısının, bütün orqanların o cümlədən hamısının taleyini, uğurunu həll edən birinci şəxslər olur. Onu rəhbər olur. Hər şeyi həll edən kadr birinci kadrlardır və onun ətrafındakı yüksək səviyyəli onun e, demək kövəçləri olur. Mən sizi təbrik edirəm. Bu uğurlar sizin şəxsən sizin böyük səyinizdən, sizin böyük dövlətçilik hisslərinizdən, sizin böyük siyasi və ictimai duyğunuzdan, gələn qabiliyyətinizdən, bacarığınızdan gələn uğurlar uğurlar bu bunlar. Mən çox sevindim. Və e, çox şadam ki, mən sizin kimi çox hazırlıqlı, çox yüksək səviyyəli bir kadrla tanış oldum. Həmdə-mübarək, inşallah olsun ki, məni bu təşkilatda dəvət elədilər. Mən sizinlə və sizin ətrafınızdakı çox şəxsiyyətlərlə, həm yüksə uca şəxsiyyətlərdir, Azərbaycan şəxsiyyətləri tanış oldum. Təşəkkür edirəm buna. Əiləsiz ayırdı baş eləməyə. Doğrudan da sizin rəhbərliyiniz altında bu təşkilatın, bu koalisiyanın bizim dövlətçiliyimizə çox böyük töhfələr verəcəyinə <laughs> əminəm mən. Mən çox sevinirəm və bilirəm, inanıram, inanıram arxayınam ki bu koalisya, İctimai-Nəzir nəzarət koalisyası çox uğurlu bir təşkilat olacaq. Çox e, faydalı həm dövlətçiliyimizə, həm xalqımıza, həm qaldıran dövlətin arasındakı o ittihadi hmm. bağlılığa e, yüksək e, dəyərlər verən bir təşkilat olacaq. Buna əminəm və uğurlar arzu edirəm. Sağ, sağ olun. Çox sağ olun, olun. olun, olun. olun. təşəkkür edirəm. Bədəli 120 müddətində gördüyü işləri 10 ildə gördü. Bəli. Və qalan işləri də təhşirdi özü qədər tanıdığı, özü qədər sevdiyi oğlu İlhan. Çalışır ki, onun oğlunun bizim hörmətli prezidentimizin ətrafında sıx birləşək, ona kömək eləyək ki, bizim xalqımız cəmiyyətimiz əziyyət çəkməsin. Elə o məqsədlə də bizim bu təşriqranı Bu təşkilatın yaranmasının da əsas təşəbbüsçüsü Rəhim Məlimdir. Rəhim Məlimov. On məndən deyirəm ki, Heydər Əliyev Naxçıvana yerləşə bilmədiyik kimi sən də <coughs> bax bu təşkilat. <coughs> hələ gəlməmisdən sən o qədər böyüsən. Sənin qəlbin, sənin hazırlığın, sənin düşüncən, sənin gələcəyin insanlara qiymət verməyin, insanları boşa düşməyin Sədaq imkan verdi. Bizim işimiz barəsində mən bir asaqal kimi çox bəyənirəm. Çalışacağıq ki, bizim təşkilatın nüfuzu günü-gündən artsın, əbədi olsun, uzun ömürlü olsun, xalqımıza, dövlətimizə, prezidentimizə kömək olsun. Cəzə təşəkkür edirəm.